İftar Life'da bu hafta. O kadına ben nifret ediyorum. Ben bu arada danışmak istemiyorum. Siz benim yerime olsanız onu bağışlayarsınız. Sen mi deyim? Hə Murad. Əla da eləyir. Heç bir müğənni xahiş edirəm, zəng eləməsin ki. Bə sənin günahın yox. Bu da günah məndə deyil. Bunların əksəriyyətini əzbər bilirəm. Çox oxuyanlardan əla oxuyacaq. Mahnını veririksə pulu ilə veririk. Qurqazanam mən. Kim oxumaq istəyirsə oxusun. Biraz da qurt yağı.